Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle kakaolu petek tortunu veyahut Spartak diyek tortunun hazırlanmasını paylaşıram. Videonu izleyin, çok lezzetli, çok mühteşem bir torttur. İnşallah siz de hazırlayarsınız ve %100 eminim ki çok beğeneceksiniz. Ama resepte keçmədən öncə izləyən hər kəsdən çox xahiş edirəm. Videonu bəyənməyi unutmayın. Çünki bu videonun daha çox izlənməsi və kanalın aktivliyi üçün çox vacibdir. İndi isə keçək tortumuzun hazırlanmasına. İlk öncə 4 ədəd yumurta, 2 stəkandan hardasa 2 xörək qaşığı deyək aşağı şəkər tozu. Yaxşı biraz qarışdırdıq bunları. Daha sonra bura 80-90 gram yağ, 3 xörək qaşığı dolu bal əlavə edirik, vanil əlavə edib vamxodda ocağa alırıq və şəkər əriyənə qədər dayanmadan qarışdırırıq. Şəkər tam əridikdən sonra 1 çay qaşığı dolu soda əlavə edirik, biraz qarışdırıb daha sonra isə əvvəlcədən kənarda ələyib hazır etdiyimiz 4 stəkan un, onu kənarda saxlayırıq. Bu hissədə isə artıq sodanı əlavə etdikdən sonra unu az-az əlavə edirik. Təxmini 4 stəkanın hardasa 2 stəkan yarım, 3 stəkanını əlavə edirik. Yəni unun keyfiyyətindən asılı ola bilər və yenə kakaonun keyfiyyətindən asılı olaraq 1 xörək qaşığı və yaxud 2 xörək qaşığı kakao əlavə edirik və cəld şəkildə qarışdırırıq. Gördüyünüz kimi və artıq xəmirimizi bişməyə qoyuruq. Yəni dayanmadan qarışdırırıq ta ki xəmir istədiyimiz necə deyim, materialı alana qədər. İndi görürsüz, xəmir axışqan, yəni bilinç xəmiri kimidir. Amma bu xəmir hardasa yarım saat 40 dəqiqənin sonunda tamam başqa bir vəziyyətdə olacaq. Yəni səbirlə dayanmadan qarışdıraraq xəmiri bişirməliyik. Yəni bu tortun da adının pətək olmasının özəlliyi və çətinliyi budur. Əslində bu tortun reseptini kanalımda daha əvvəldə paylaşmışam. Yəni pətək tortu hər kəsin çox axtardığı, maraqlandığı həmən tortdur. Və orada da qeyd etmişəm, bu tortun əsas özəlliyi, yəni bu dəstində ballı tortdur. Özəlliyi odur ki, burada xəmiri bişiririk, yəni buxarda sadəcə qarışdırmaqla kifayətlənmirik. Xəmiri tam bişiririk, ona görə də xəmir içi diş-diş olur, pətək formasında olur. Bu isə həmin reseptin demək olar ki, yəni kakaolusudur. Yəni siz istəsəniz ballı tort, pətək tortu və ya Spartak deyin. Nəticədə çox dadlı, ləzzətli bir tortdur. Mütləq hazırlamanızı tövsiyə edirəm. Artıq görürsünüz xəmir necə bir forma aldı. Yəni bir növ slime materialındadır. Xəmir görürsünüz axışqan deyil, qırılır və dartınır rezin kimi. Demək ki, artıq xəmirimiz hazırdır və kənara alırıq. Tam soyumasını gözləyirik. İstəyikən, yəni xəmiri kündələmək qətiyyən olmaz. Çünki çox un aparar bu vəziyyətdə və soyduqdan sonra bərkəyəcək. Ona görə xəmirimizin tam soyumasını və biraz daha qatılaşmasını, yəni bərkiməsini gözləyirik. Xəmir soyduqdan sonra isə geri qalan 4 stəkan un demişdik. O unla isə artıq xəmirimizi toplayıb kündələrə bölürük. Bu şəkildə yağlı kağızın üzərində, əgər istəsəniz, sobanın sinisində birbaşa, yəni yayıb hardasa 170-180 dərəcədə kojları bişiririk. Kündələrimizi çox qalın yaymağa bənd olmayın, yəni nazik olmağından da narahat olmayın. O bişdiyi zaman çox gözəl qabarır və içi diş-diş olur. Yəni narahat olmayın ondan. Bacardıqca, yəni ölçü də sizə aiddir, artıq öz istəyinizə uyğun iri, kiçik yaya bilərsiniz. Və mən bişirib daha sonra forma verirəm kojlara. Yəni siz istəsəniz bu halında
hansısa formayla, qazan qapağıyla səliqəli kəsə bilərsiniz. Mən amma bunu bişirdikdən sonra edirəm. Çünki nə qədər səliqəli kəssək də bişərkən xəmirdə dəyişiklik olur. Biraz necə deyim, diametri qısalır. Ona görə mənə bacardıqca iri yayıb, daha sonra isə forma vermək, kəsmək daha sərfəlidir. Kojlarımız artıq pişdi. Gördüyünüz kimi videoda görünür, çox gözəldir. Yəni içi arı pətəyindən heç fərqlənmir gördüyünüz kimi. Yəni bu korjun da bu şəkildə olmasının əsas tək sirri xəmirin yaxşı bişməyidir. Bu resepti də yenidən paylaşmağımın da səbəbi, nə qədər paylaşsam da yenə suallar köhnə videolara gəlir ki, niyə də istədiyimiz kimi alınmır, burada fərqi nədir ballı tortdan? Yəni, fərqi odur ki, xəmiri bişiririk ehtiyatla, diqqətlə və səbirlə. Daha sonra isə qazan qapağı ilə gördüyünüz kimi kurcuları istədiyim ölçüdə kəsdim. İndi isə kremimizi hazırlayırıq. Krem üçün isə haradasa 600 qram qatlaşdırılmış süd istifadə edirik və 400 qram yağ. Əvvəlcə yağı mikser ilə yaxşı çalırıq, tam ağarıb krem halına alana qədər. Daha sonra isə yavaş-yavaş qatlaşdırılmış südü əlavə edirik və vanil təbii ki. Kremimiz hazırdır, soyu düzüyə yerləşdiririk. Bu arada isə tortun arasına dad verməsi üçün və bu torta çox yaraşdığı üçün istəsəniz ya karamel və yaxud qaynadılmış, qatlaşdırılmış süddən istifadə edə bilərsiniz. Burada yenə korjun birini iki hissəyə bölürəm ki, sizə içini göstərə bildim. Yəni, bütün korjuların hər birinin içi bu şəkildədir, arı pətəyi kimi. Və yup yumuşaqdır. Yəni, normalda ballı tort o da yumuşaq olur. Amma yəni, kremləmək və bir neçə saat gözləmək lazımdır. Amma bu tortu yəni, kremləyib həmən kəsə bilərsiniz. Yəni, yumuşalmasını gözləməyə ehtiyac yoxdur. Çünki korjular onsuz da çox yumuşaqdır. Bu qədər dəyərli izləyicilərim, tortumuz artıq hazırdır, çox ləzzətli, möhtəşəm bir tort alındı. İnşallah siz də hazırlayarsınız. Əgər resepti videonu bəyəndisə, sizdən tək xahişim videonu bəyənib, rəylərdə fikirlərinizi bildirməyinizdir. Dost tanışlarınızla da bu videonun linkini paylaşsanız, mənə, kanalıma dəstək olmuş olarsınız. Əvvəllər heç vaxt bu cümlələri qurmurdum, yəni bəyənir, rəy istəmirdim. Amma artıq kanalın aktivliyi çox aşağı düşdüyü üçün bunu istəməyə məcburam. Ona görə hər videoda bunu sizdən xahiş edirəm. İnşallah siz də edərsiniz. Gələn videolarda görüşmək üzrə. Allah'a əmanət olun.